Funksiyanın qiymətləri aşağıda verilmişdir. Bunlar x qiymətləri, bunlar isə y qiymətləridir. Bu funksiya xətti tənlikdir. Xətti tənlikdə x qiymətində olan dəyişiklik hər zaman y qiymətində olan dəyişikliklə eyni olmalıdır. Məsələn, x-in qiyməti 1 vahid dəyişsə, y-də olan dəyişmə 3 ola bilərmi? Yaxud 5 ola bilərmi? Əgər xətti tənlikdirsə, dəyişmələri hər zaman eyni olmalıdır. Məsələn, burada x 1 vahid dəyişir. X-də olan dəyişmə 1-dir. Odur ki, y-də olan dəyişmə də 1 olmalıdır. Əgər onlar eyni deyilsə, bu xətti tənlik deyil. Bunu qrafikdə də göstərmək olar. Gördüyünüz kimi burada qiymətlər müxtəlifdir. X-in qiyməti 1-dən 2-yə, daha sonra 2-dən 4-ə -də dəyişir. X-də olan dəyişməni y-də olan dəyişməyə böldükdə Sabit qiymət alınmalıdır. Gəlin bunu yazaq. Bu xətti tənlikdirsə, y-də olan dəyişmə x-də olan dəyişməyə bölündükdə sabit qiymət alınır. Bu nümunədə x-də olan dəyişmə 1-ə bərabərdir, düzdür? X-in qiyməti 1-dən 2-yə, 2-dən 3-ə, 3-dən 4-ə, -də, 4-dən 5-ə dəyişir. Odur ki, bu nümunədə x-də olan dəyişmə 1-dir. Bu funksiyanın xətti hesab edilməsi üçün y-də olan dəyişmə də həmçinin sabit olmalıdır, çünki onu 1-ə böləcəyik. Gəlin y dəyişməsini tapaq. Y-in qiyməti 11-dən 14-ə -də dəyişir, yəni 3 vahid artırır. Daha sonra 14-dən 19-a dəyişir, yəni 5 vahid artırır. Deməli sabit dəyişmə deyil. Bu dəfə 3 vahid yox, 5 vahid artım oldu. Burada 7 vahid artım, burada isə 9 vahid artım oldu. Burdakı dəyişmə vahidlər artdığı üçün bu xətti tənlik deyil. Bunu qrafikdə görə bilərik. Buraya qrafik çəkək. Bu şaquli oxdur, y oxu. Son nöqtəmiz 35-dir. 10 20 30 Əslində bunu bir qədər də genişləndirə bilərik. 5 10 15 20 25 30 və 35 x-in qiyməti 1-dən 5-ə gedir. Həmin nöqtələri qrafik oxu üzərində qeyd edək. Burada tam dəqiqlik olmasa da, nöqtələrin yerini təxmini qeyd edəcəm. 1, 2, 3, 4 və 5. Həmin nöqtələri göstərək. İlk koordinat cütümüz 1, 11-dir. Bu x oxudur. x=1, y=11 nöqtəsi burdadır. x=2, y=14 nöqtəsi

Bu nöqtələr bir düz xətt üzərində deyil. Əgər bu xəttli funksiya olsaydı, qrafik belə görünərdi. Onun xəttli funksiya adlanmasının səbəbi budur. Bu xəttli funksiya deyil. Çünki dəyişmələr sabit deyil.